Şəhid ailəsi üzvləri və Vətən müharibəsində yaralanmış qazilərin məşğulluğuna dəstək məqsədi daşıyan məşğulluq maratonuna qoşulan işə götürənlərin sayı artıq 341-ə çatım. Onlardan 155-i dövlət müəssisəsində işə götürənlərin 210-ı xidmət, 98-i Əməl 19-u kənd təsərrüfatı, 14-ü isə Tikintə sahəsinə aiddir. İşə götürənlər tərəfindən təqdim edilən vakansiyaların sayı isə 1484-ə çatır. Vakansiyalar üzrə artıq 342 nəfər, o cümlədən 83 şəhid ailəsi üzvü və 259 qazi münasib işlərlə Təmin olunur. İşə cəlb olunanlar arasında 18-29 yaş arası şəxslər üstünlük təşkil edir. Maraфона qoşulmaq istəyən işə götürənlər və işlə təmin olunmaq istəyənlər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin rəsmi internet səhifəsi vasitəsilə müraciət edə bilərlər.